Evin üzündə əhəngin naporla yuyursan onu. Bir dənə tarsovka var, emulsiya var, çıxsın getsin. Əhəng getsin, masa tutsun üstündə. Bir də çox kobud şəkildə bir şey eləsin, gedir. Bura hə, bu həyətdir də, hə? Hə, ora başqasının, oranın biz adəti yox. Prosta həyət, boşdur. Oranın qapısı o hissəndə, hə. Boşdur da prosta Hə, ora. ora Hə. Başa düşdüm. Yox, orada yaşayış var. Onda bax. Yox, bu boş yeri Ha, deyirəm. yaxınların keçid Buran deyirəm. Ha, bunu göz yoxdur, gəlib ev tikəcəklər. Hə, ərazidir. Ha, Başa burada düşdüm. pastayan yaşayış var. Orada pastayanı var. Rəis orada pastayan yaşayır. Başa düşdüm. Yəni bizim məhəllədə yaşayış çoxdur. Heyf bu qədər ağac kəsiləcək. Yola görə. İndi burada bir şey var ha. Allah qoysa indi inşallah ürəyim tutan alarsansa, eşitsiz. Hı -hı. Siz yerə bəlkə yüngül bir bek qoyun.